Salam, mənim 45 yaşım var, Fəxriyə adım. Gülşən xanımı səhifədən izlədim, yanına müraciət elədim. Uzun illərdir uzaq yaxın görmədən zəif gördüm, əziyyət çəkirdim. Gülşən xanıma müraciət elədim, əməliyyat olundum. Əməliyyat çox ağrısız, acısız. Heç belə fikirləşməzdim doğrudan da. Hər kəsə tövsiyə eləyərəm. Özlərini qızıl əllərə bağışlasınlar. Çox gözəl xanımdır, çox gözəl savadlı doktordur. Sağ olsun, əllər var olsun. Hamıya tövsiyə eləyərəm, 100% görürəm. Çox təşəkkür edirəm belə doktorlarımız olduğu üçün də sağ olsunlar.